Ya 01'dir, ya 02, ya da 03. Yox Abbas, nə inirsən sən? 101 nömrəsinə zəng vurmusan. Hələ də bilmirsən ki, 101 yanğın söndürmə xidmətidir. Yanğın söndürmə xidməti? Bağışlayın. Təcili yardımdır. Yenə yanıldın. Bu dəfə də polis xidmətinə zəng vurmusan. Aa, bağışlayın. Təhlükə anında özümüzü və yaxınlarımızı qorumağın bir yolu da həyata əhəmiyyətli nömrələri yadda saxlamaqdır. Qaz qəza xidməti 104, Fövqəladə Hallar Xidməti 112, Məlumat Xidməti 109. Hə, bir də Abbas, təcili tibbi yardıma zəng vurmaq üçün 103 xidmətinə müraciət etməlisən.